Şəmkirdə oğurluq və dələduzluq edən şəxslər saxlanılıb. Qapıya dilənçi kimi gələn şəxslər evdə heç kim olmayanda oranı oğru kimi tərk ediblər. Girdik mağazinə. Mən mağazinin başını anlattım. Uşaqları çağırdım, uşaqlar gəldilər, kabeli uğradılar. Aparıb qoydular maşına. Mən də tezlənim də mağazinçindən biraz al verəyib pulunu verdim. Gəldim, otdum maşına. Sürdüm, getdim evə. Evdə kabeli yandırdıq. Qardaşım apardı, satdı 150 manata. Adətən dilənçi gördükdə onlara pul verirdiksə, bu dilənçi və avaralar Şəmkirdə mağazadan oğurluq etməkdə şübhəli bilinirlər. Onlar inşaat mağazasında satıcının diqqətini yayındırmaqla elektrik naqillərini oğurlayıblar. Dəstə 4 nəfərdən ibarət idi. Onların ikisi saxlanılsa da, digər ikisinin axtarışı davam edir. Yaxınlaşırdım meyvə tərəvə satanlara ki, bütün pulum var. Yəni, mal sifariş edirdim ki, bu qədər mal çəkin. Çünkü başka dükkana da zakaz vermişim, onu da götürüp geldim. Xırdanız var mı? Yüz milyonu? Her var. Götürürdüm ki, verip malı gelip, qaytaracağım sizin pulunu. Götürüp çıxıp gedirdim. Bu şəxsə Şəmkir və Ağstafa rayonlarında vətəndaşlardan pul xırdalamaq adı ilə dələduzluq etməkdə şübhəli bilinərək saxlanılıb. Faktlarla bağlı araşdırmalar davam etdirilir.